Prezident İlham Əliyevin neft kapitalını insan kapitalına çevirmək şüarı Bakı Ali Neft Məktəbində özünü doğrultdu. Bakı Ali Neft Məktəbi zamanın zərurətindən yaranan ali məktəbdir. Bunu təhsil üzrə ekspert Kamran Əsədov Real TV-yə müsahibəsində bildirdi. Bakı Ali Neft Məktəbi hal-hazırda Azərbaycanda fəaliyyət göstərən 51 ali təhsil müəssisəsindən bir çox xüsusiyyətlərinə görə fərqlənir. Əsas birincisi burada çalışan işçilərin, yəni tədrislə məşğul olan şəxslərin böyük əksəriyyətinin xarici dili öz ixtisasları üzrə mükəmməl bilməyi ilə bağlıdır. Azərbaycanda yeganə universitetdir ki, 2018-ci ildə 700 bal toplamış birinci ixtisas qrupu üzrə 13 nəfərin hamısı bu universiteti seçdi. Ona görə bu universiteti seçdi ki, Bakı Ali Neft Məktəbi birbaşa ikili diplom verən universitetdir. Yəni bir ixtisas olaraq yox. Yəni bilirsiniz ki, bir çox Azərbaycan universitetlərinin müəyyən ixtisasları ikili diplom verirlər. Yəni bu tutalım hüquq sahəsi üzrə olur və yaxud da iqtisadiyyatın bu və ya digər pillələr üzrə sahələr üzrə olur. Amma Bakı Ali Neft Məktəbi eyni zamanda Şotlandiyanın Wofford Universiteti ilə bərabər eyni universitet diplom verir. Yəni siz bu ixtisası yox, eyni zamanda Şotlandiyanın bu universitetini də bitirmiş hesab olunursunuz. Bakı Ali Neft Məktəbi Azərbaycanda yeganə universitetdir ki, buranın laboratoriyası tam şəkildə əmək bazarının tələblərinə cavab verir. Azərbaycanda yeganə universitetdir ki, tələbələr əldə etdikləri bilikləri və bacarıqları auditoriyada nəzəri olaraq öyrənmirlər. Eyni zamanda onlar bunu praktik olaraq öyrənirlər. Yəni Sokarın bu və ya digər şirkətlərində əldə etdikləri bilikləri birbaşa belə deyək ki, əmək bazarında tətbiq edirlər. Məhz Azərbaycanda yeganə universitetdir ki, yəni xüsusi təyinatlı təhsil müəssisələri istisna olmaqla Bakı Ali Neft Məktəbinin məzunları 100% hətta təhsillərini başa vurmamış, diplomlarını almamış işlə təmin olunurlar. Və onlar təkcə Azərbaycanda neft emalı ilə məşğul olan Sokar və onun törmə şirkətlərində yox. Eyni zamanda British Petroleum-un da, yəni BP-nin də birbaşa maraq dairəsinə cəlb olunur. Eyni zamanda bu universitet yeganə universitetdir ki, məzunlarının xarici dil bilgisi ilə bağlı IELTS, SAT qiymətləri ən maksimum olur və Azərbaycanda ən yüksək IELTS qiymət alma 8 və 8.5 bu universitetin belə deyək ki, tələbələrinin payına düşür. Eyni zamanda rektorun əl çatımlığı, müəllimlərin tədris prosesində müasir texnologiyalardan istifadə etmə imkanları sözün həqiqi mənasında Bakı Ali Neft Məktəbində belə deyək ki, öz yerini tutubdur və maraqlı tərəflərdən biri ondan ibarətdir ki, bu universitetin məzunları eyni zamanda birbaşa Amerikanın ən nüfuzlu universitetlərindən təqaüd ala bilirlər. Biz müqayisə aparsaq Azərbaycanın 51 digər universitetində bu hal yoxdur. Yalnız Bakı Ali Neft Məktəbi məzunlarıdır ki, onlar Amerikanın ən nüfuzlu dünya reytinqində ilk onluqda olan universitetlərindən belə təqaüd almaq imkanına malik olurlar. Bu, oradakı tədrisin və təhsilin keyfiyyətindən, eyni zamanda xarici dilin akademik səviyyədə belə deyək ki, öyrədilməsinin nəticəsidir. Qeyd edək ki, bugün Bakı Ali Neft Məktəbində məzun günüdür. 123 məzunun 110-u bakalavr, 13 nəfəri isə ilk magistr məzunlardır. Magistr məzunları həm də Britaniyanın Heriot-Watt Universitetinin diplomlarına layiq görüldülər.